Muzeyi yaratmaqda belə oldu ki, qoy cavan nəsil bilsin ki, bizim qəhrəmanlarımız nəyə qadirdir. Ona görə də bu milli qəhrəmanların şəkilləri, şəhidlərin şəkillərini bu bütün körpələrimiz bilsin ki, xalqımız üçün, torpağımız üçün nələr eləyib bunlar, özlərini fəda eləyiblər. Bəli, qəhrəmanlar unudulmur. Ona görə ki, onları qəhrəman kimi daim qəlbində yaşadan xalqımız var. Ona görə ki, həmin qəhrəmanlarımızın gələcək nəsillərə tanıdılmasında böyük işlər görən dövlətimiz və dövlətə bu işdə kömək olan vətəndaş cəmiyyətlərimiz, vətəndaşlarımız var.